Azərbaycan torpaqlarının bir hissəsini işğal altında saxlayan Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini ümumilikdə 100 dəfə pozub. Ermənistanın İcivan rayonu ərazisindəki açsız yüksəliklərdə Noyemberyan rayonunun Şavarşavan, Voskivan, Barekamovan, Berdavan, Dovek kəndlərində və açsız yüksəliklərdə yerləşən mövqələrdən Qazax rayonunun Cəfərli, Fərəhli, Quşçu, Ayrım, Qaymaqlı və Kəmərli kəndlərində, Berd rayonunun Çinari, Aygetsor, Aygepar, Mosizqiq kəndlərində yerləşən mövqələrdən Tovuz rayonunun Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində riçaplı qurluqlardan istifadə etməklə sülh ərzində atəşkəs rejimini 117 dəfə pozub. Ermənistanın İcivan rayonu ərazisindəki atəşkəs rejimində Qazax Nazirliyinin rəsmi məlumatını diqqətinizə çatdırırıq. Keçən gecə və gün ərzində bütün cəbhə boyu mövqelərimiz və yaşayış məntəqələrimiz düşmən tərəfindən intensiv atəşə məruz qalıb. Təqəsi düşmən qüvvələrindən tam təmizlənib. Oradə şəhərinin düşmən təhlükəsindən qorunması məqsədi ilə Füzuli rayonu istiqamətində yerləşən geniş ərazini nəzarətdə saxlamaq imkanı verən strateji əhəmiyyətli Lələtəpə adlandırılan yüksəklikdə bölmələrimizin nəzarətinə keçib və hazırda həmin yüksəkliklər və yeni müdafiə xətti boyu müvafiq gücləndirmə tədbirləri həyata keçirilir. Ədalətin bərpa olunmasını hər bir azərbaycanlı susaraq gözləyib. Vətən sevgisi ən ali, ən yüksək dəyərdir. Sən bu yüksəkliklərə layiqsən.